Müasir tarixin unudulmayacaq səhifəsi 11 sentyabr. Bu terror aktı təkcə Amerikada deyil, dünyanın bir çox yerində dəyişikliyə səbəb oldu. Müharibələr başlandı, çoxsaylı terror təşkilatları və radikal qruplaşmalar yaradıldı. Sıradakı sürətdə həmin günə bir daha qayıdacaq. Adi iş günlərindən birində iki təyyarə New Yorkun simvolu sayılan Dünya Ticarət Mərkəzinin əkiz güllələrinə doğru uçur. Və müasir tarixlə birgə minlərlə insanın taleyi o andan dəyişir. Təyyarələrin ardarda binalara çırpılması nəticəsində dəhşətli yanğın başlayır. Yuxarı mərtəbələrdə qalan insanların xilas yolu kəsilir. Nəyin baş verdiyini bilmirəm, ancaq dəhşət içində olan insanların həmin binadan tullandığını gördüm. Bacımı tapmağa çalışıram, çünki o həmin binadaydı. Daha danışa bilmirəm. İnsanların xilas olunması üzrə işlər gedir. Ancaq heç 2 saat keçmir ki, 110 mərtəbəli əkiz güllələr çökür. Təşviş içində nə baş verdiyini hələ də anlaya bilməyən sakinlər hadisə yerini tərk etməyə çalışırlar. Qəza, digər ticarət mərkəzi çöktü, bina yox oldu. Ancaq terrorçuların planları əkiz güllələrin məhv edilməsi ilə də bitmirdi. Hələ 2 sərnişin təyyarəsi onların əllərində idi. Tezliklə 3-cü təyyarə Pentagonun qərb fasadına çırpıldı. Digəri isə Pensilvaniya ştatında düşdü. Ehtimallara görə sonuncu hava nəqliyyatı Kapitolinin binasını hədəf almalı idi. Hücumlar nəticəsində 4 təyyarədə ümumilikdə 246 sərnişin və ekipaj üzvü həyatını itirdi. Amerika Birləşmiş Ştatlarının o zamanki dövlət başçısı kiçik George Bush ölkədə baş verənləri məktəblilərlə görüşü əsnasında öyrəndi. Kabus sona çatsa da dəhşətli izləri qaldı. Xilas edicilər dağıntılar arasında sağ qalanları axtarırdı. Qapı artıq yox idi, ancaq deşik əmələ gəlmişdi. Biz qaldıq, çünki zabitimizə yardım lazım idi. Buna görə hadisə yerini tərk etmədik. Onu dağıntılar altından çıxarmaq istəyirdik. O sağ idi. Binanın qalıqları yenidən üstümüzə çöktü. Xilas edicilər indi qalıqların altında onu axtarırlar. 11 sentyabr terrorunda yüzlərlə insan 2977 doğmasını itirdi. Ölənlərin arasında 77 ölkənin vətəndaşı var idi. Xəstəxanalarda həyatı uğrunda mübarizə aparan insanların sayı da az deyildi. Bugün ölkəmizə qarşı törədilən terror aktı nəticəsində 2 təyyarə Dünya Ticarət Mərkəzinə çırpılıb. Mən vitse-prezident, New York qubernatoru, Federal Təhqiqat Bürosunun direktoru ilə danışdım. Hökumət resurslarından ölənlərin ailə üzvlərinə yardım yönəldilməsi və terror aktını həyata keçirənlərin tapılması üçün geniş miqyaslı araşdırma aparılması əmrini verdim. Terror iradəmizi sındıra bilməyəcək. İndi isə bir anlıq sükut. Hücum Əl-Qaida terror təşkilatı tərəfindən həyata keçirilib. 19 nəfər qruplara bölünərək 4 təyyarənin ələ keçirilməsində iştirak edib. Hər qrupda təyyarənin idarə edilməsi üzrə təlim keçmiş bir nəfər olub. Terror aktlarından bir ay keçməmiş Amerika Birləşmiş Ştatları beynəlxalq koalisiya yaradaraq antiterror əməliyyatına başladı. Əsas məqsədlərdən biri Əl-Qaida terror təşkilatının məhv edilməsi və təşkilatın lideri Usama Bin Ladenin saxlanılması idi. Lakin Bin Ladeni ancaq 2011-ci ildə zərərsizləşdirmək mümkün oldu. Buna baxmayaraq, minlərlə həyatı geri qaytarmaq mümkün deyil. 11 sentyabr qurbanlarının xatirəsinə ehtiram əlaməti olaraq məhv olan əkiz güllələrin yerində memorial abidə və muzey ucaldılıb.